Qədir bəy, nəhayət ki, Vaşinqton 22 ildən sonra vasitəçilik missiyasını yerinə yetirdi və xatırladaq ki, 2001-ci ildə belə bir görüş olmuşdu, amma nəticəsiz bitmişdi. Bu dəfə bu görüşü sizcə uğurlu hesab eləmək olarmı? Ümumiyyətlə, rəsmi Vaşinqtonun, mən dəfələrlə sizin efirdə də demişəm, bir mövqeyi var ki, strateji prioritetlərindən biri dünyada qüvvələr balansının qorunması, sülhün təhlükəsizliyin, yəni Vaşinqton tərəfindən təklif edilən sistemin, xüsusilə 2-ci Dünya Savaşından sonra qurulan sistemin qalması, davamlı qalması və yeni bazarların axtarışıdır. Burada Vaşinqtonun ən böyük maraqlarından biri transmilli layihələrin vaxt itirmədən, zaman itirmədən həyata keçirilməsidir. Biz də bilirik ki, son zamanlar orta koridor məsələsi geniş vüsət alıb, həm mediada, həm də qərb dairələrində və onların xüsusi bir strateji ehtiyacı var Azərbaycana bu barədə. Və bu baxımdan Vaşinqton tələm-tələsi bu məsələləri qaydasına qoyub aramızdakı sülhün təmin edilməsini istəyir. Və siz əgər fikir versəz, cənab Blinkenin və digər rəsmilərin açıqlamalarında xüsusilə qeyd etmək istəyirəm ki, üçtərəfli bəyanata heç bir istinad edilmir. Demək olar ki, rəsmi Vaşinqton üçtərəfli bəyanatı çərçivə sazişi kimi qəbul etmir. Mənim sezdiyim və apardığım müşahidə ona ibarətdir ki, ABŞ özünün yeni bir çərçivə, özünün təşəbbüsü ilə, özünün təklifi ilə özünün masasında yeni bir çərçivə sazişinin imzalanmasını istəyir və ondan sonra sülh sazişini istəyir və bununla da Amerikanın regiona bir daha təsir rıçaqlarının imkanlarının genişlənməsi məsələsi var. Bundan əlavə siz bilirsiniz, son dönəmlər Ermənistanın Amerika sanksiyalarını yan keçməsi, Rusiyaya kömək etməsi, buna paralel import prosesi deyirlər. Bu prosesdə Rusiyaya kömək etməsi məsələsi Ermənistanın nüfuzunu xeyli azaldıb Amerikada və rəsmi dairələrdə, Vaşinqtonda. Bundan əlavə bir də bir məsələni qeyd edim ki, siz fikir verirsinizsə, Blinkenin təşkil etdiyi görüş paraleldə hansı proseslə baş verir? Knessetin 32 deputatı Cənubi Azərbaycanla bağlı bir proses başladıblar və biz də bilirik ki, cənab Blinken Azərbaycanın mövqeyini ona görə dəstəkləyir ki, həm də burada bir lobbiçilik maraqları var. Bilirsiniz, Blinken Azərbaycanın yanında duran Yahudi lobbisinin demək olar ki, protejesindən biridir və buna görə də davamlı şəkildə Azərbaycanın maraqlarını dəstəkləyir. Yəni, demək istəyirəm ki, burada bir neçə faktorlar var ki, Azərbaycanın əlini oynayır, əlverişli bir mövqeyə çıxardır. Bir də çox maraqlı bir məqam var ki, görüşün keçirildiyi yer George Shultz'un adını daşıyır. George Shultz zamanında Reagan dönəmində dövlət katibi olub və maraqlıdır ki, George Shultz Sovetlərlə ABŞ-ın yaxınlaşmasını və demək, isti küləklərin yaranması məsələsində iştirak edib prosesin demək ki, eskalasiyaya getməməsinə şərait yaradan bir dövlət katibi olub. Bu baxımdan mən elə bilirəm, bu əlamətlər bir gedişdir. Onlar xüsusi vurğuluyurlar hər dəfə ki, bir George Shultz adına, demək ki, katibin adına olan yerdə keçiririk və bundan əlavə bilirsiniz ki, yenə də Reagan administrasiyası dövründə sovetləri bərtaraf etməyin yolu kimi, bir variant kimi masanın üzərində, ABŞ prezidentinin masasının üzərində Cənubi Azərbaycan haqqında bir dosya dururdu. Yenə də bu da George Shultz'un dönəminə təsadüf edir. Demək ki, mən ümumiyyətlə düşünürəm ki, ABŞ məsələyə tək hal-hazırda mövcud olan, dünya siyasi xəritəsində mövcud olan Azərbaycan Respublikası nöqtəyi nəzərindən baxmır. Mənə elə gəlir ki, ABŞ bu regiona strateji olaraq, strateji nöqtəyi nəzərdən baxır və tarixi perspektivdən yanaşır bu məsələyə. O baxımdan ABŞ-ın resursları, rıçaqları da çoxdur, müttəfiqləri də çoxdur və ABŞ-a demək ki, bu məsələlərin həllində, bu sülh prosesinin yaradılmasında kömək edəcək transmilli korporasiyalar da var, maliyyə mərkəzləri də var və ən başlıcası yerdə ABŞ-ın regionda birbaşa strateji müttəfiq olan Türkiyə var. Yəni, bütünlüklə ABŞ bu prosesi istəyirsə, bəlkə də bir həftənin ərzində həll edə bilən bir gücə malikdir. O baxımdan mən demək istəyirəm ki, ABŞ-la müqayisəyə gələcək digər üçüncü bir, ikinci bir güc yoxdur bu prosesi bu şəkildə sürətlə apara biləcək. Və biz bilirik ki, siz gözəl xatırlasınız, QVS-də aparılan bir proses var idi zamanında. Ümumiyyətlə, ABŞ, biz münaqişə başlayandan bu tərəfə, biz xatırlayırsınız, 93-cü ildə Kəlbəcərin işğalı ilə bağlı, demək, BMT Təhlükəsizlik Şurasında qətnamələrin qəbul olması
zamanı xanım modelin Ol Bright, bu yaxınlarda rəhmətə getdi. O da canfəşanlıq göstərirdi. Ümumiyyətlə, ABŞ-ın bir xüsusiyyətini qeyd etmək istəyirəm ki, o çalışır ki, hər dəfə məsələ proses tezliklə, yəni Rusiyaya, Kremlə bağlı olan münaqişələr tezliklə öz həllini tapsın ki, gələcəkdə hər hansı bir regionda hər hansı bir problemlərin, eskalasiyaların yaranmasına səbəb olmasın. ABŞ-ın bu perspektividir.